Mən 2008-ci ildən əynimə forma giymişəm, yəni Cəmşid Nasmaski qəbul olmuşdum. Onda hələ heç 15 yaşım tamam olmamışdı. Amma gələndə böyük bir içimdə hiss var idi. Hətta Naxçıvanskini bitirəndə bizdə bir adət var idi ki, öz köynələrimizin arxasında öz arzumuzu ifadə edək, hər hansı bir şeylə. Mən də bizim Səfəvilər dövründə olan xəritəmizi ora həkk eləmişdim və onun üzərində yazmışdım, biz gəlirik. Və bunun nə vaxtsa baş verəcəyinə səmimi qəlbdən inanırdım. Onları dəniz pişikləri adlandırırlar. Suyun canavarları onlardır. Kiçik birliklə 44 günlük vətən müharibəsində iştirak ediblər. Amma döyüşlərin kilit nöqtələrinə onlar damğa vurublar. Bizim üçün bu döyüş ilk deyildi. Cənab Ali Başkomandan qeyd elədiyi kimi, biz bunun anonsunu hələ 2016-cı ildə düşmənə vermişdik. Dəniz pişikləri hərbi peşəkarlığı yüksək, reaksiya qabiliyyəti güclü, ağır təlim-tərbiyə metodları ilə seçilən, xüsusi fiziki və zehni qabiliyyəti olan döyüşçülərdən təşkil olunublar. Bizim döyüş hazırlıq səviyyəmiz, yəni müharibə də onu göstərdi ki, yəni biz bura qədər də düzgün yolu seçmişdik. İstənilən vaxt, istənilən yerdə bu Azərbaycan ordusu bu xüsusi təyinatlı sözün deməyə qadir və gücü var. Nə qədər ki, varıq, canımızda can var, yenə də bir yumruq olaraq gücümüzü göstərməyə lazım olursa, hər yerdə, hər zaman etməyə hazırıq. İllərlə keçdiyimiz təlimlər, məşqlər bir amal üçün idi. İşğal altında olan torpaqları azad etmək və torpaqlarımızın, vahid Azərbaycanın ərazilərinin bütövlüyünü qoruyub saxlamaq məqsədi ilə bizim təlimlərimiz həmişə planlanıb və keçirilirdi. Demək olar ki, biz müharibə səhnələrinin təlimlərdə keçmişik. Amma təlim başqa, müharibə başqadır. Təlimlərimizdə biz nə dərəcədə ciddi yanaşsaq, nə dərəcədə düzgün planlama uyğun olaraq tədbirlərimizi görsək belə, müharibə sahəsi tamam fərqli. Orada qarşılaşa biləcəyin hansısa bir situasiyanı, anı, yəni həmin anda dəyərləndirə bilərsən. Biz neçə ildir öyrəndiklərimizi, neçə ildir bizə verdikləri bu əziyyətini, sadəcə bəhrəsini gördük. Getdik onlara, burada gördüklərimizi getdik orada icra elədik. Vətən müharibəsində sayıları az, varlıqları isə düşməndə dəhşət oyandıracaq təsirdə olan dəniz pişikləri 44 günlük döyüşlərdə sızma, yox etmə, hədəfi məhv etmə, kritik nöqtələri müəyyən edib aşkara çıxarma və susturma kimi ağır əməliyyatları icra ediblər. Onlar vətənin xilası üçün canları, qanları və dəyərləri uğrunda vuruşublar. Bizim yaş qrupumuz bunu görüb, hiss eləmişik Qarabağ faciəsinin həm özünü, həm fəsadlarını. Ona görə də tək istək hər zaman üçün Qarabağda döyüşmək olub, yəni bizdən alınanı geri qaytarmaq. 92-ci ildən bəri bizim gözümüz ağlar qalıb. Hər dəfə bu il, bu il, bu il deyək övladlarımızı böyütmüşük ki, yəni bu günü görsünlər. Mən əgər xüsusi təyinatlıyamsa, mən bilirəm ki, mütləq şəkildə mən xidmətim boyunca düşmənlə təmasa girəcəm. Bugünmü, sabahmı, 3 ildən sonramı, 5 ildən sonramı, indi müharibə, belə deyək də, yəni bitdi. O, bugünə qədər o 100% onun gözünün önünə alırdı. Çünki biz bu müharibəni böyük ümidlərlə gözləyirdik. İlk tapşırığımız Talışkənd istiqamətində idi. Və Talışkənd istiqamətində rəhbərlərin qərarına əsasən biz tapşırığı icrasına sadəcə bir qrupumuz cəlb olundu. 2 gün sonra bizim istiqamətimizi Füzuli istiqamətinizə təyin etdilər. Biz ora gəldikdə artıq hücum başlamışdı, yəni hücum əməliyyatları davam edirdi. Biz onu inkişaf elətdirməli idi sadəcə və sürətləndirməli idi bu tapşırıqları. Ümumiyyətlə, xüsusən atlanan iş oldu ki, gizlin getmək, yəni görünmədən getmək, məhv etmək və geri çəkilmək.
Lakin bu müharibədə biz biraz digər taktiki strategiyanı seçdik. Həm hücum edirdik, amma geri çəkilmirdik. Biz həmin ərazilər götürürdük, ta ki bizə arxadan digər bölmələr, milli ordu gəlib bizim yerimizi tutana qədər. Sadəcə olaraq insan bir dənə onu fikirləşsin ki, dünən mənə döyüşçü yollaşım, buranı şəhid verə-verə alın. Cənab Ali Başkomanda dediyi kimi də, yəni bizim ordu bu müharibədə bir addım olsun geri gedin. Həqiqətən də yəni biz bölmə olaraq bir addım biz geri atmamış olduq. Yəni bizim döyüşə girdiyimiz vaxtdan ermənilərin bizlə maksimum sıxa-sıxa aparmışıq. Onlar öz xoşuna getmir ki, onlar sıxa-sıxa aparmışıq. 30-40 metrdən artıq məsafəmiz olmayıb. Qruplarla gedirdik, bizdə qruplar məsələn 12-di, 14-dü. Biz onlarla orada qarşılaşanda orada çox olur. Məsəl üçün, baxırdın ki, bizdə 12 silahdan atış gəlirsə, onlardan 50 silahdan, 60 silahdan. Gördüm ki, bir dənə elə bir yerə gəldik, dirəndik ki, 250-300 şəxsiyyət var idi. İşğal illərində Qarabağ səngərlər labirintinə çevrilmişdi. Böyük, dərin xəndəklər, uzun vallar, qırıq, kəsişən zolaqlar, dik, sərs zirvələrdə qurulmuş nəzarət məntəqələri, beton divarları, dikanlı məftillər, minalanmış torpaqlar, gizli və açıq müşahidə yerləri düşmənlə Azərbaycan ordusu arasında tam bir labirint yaratmışdı. Bunların haradasa ikinci eşelon idi bu Lələtəpə istiqamətindən girəndən sonra. Balda o sıçan kimi balaca-balaca deşiblər, ancaq silahlara çıxıb bir də yəni gözlərdə arpazıq görsənir. Yəni başqa heç nə görsənmir. Bir-bir keçməli idi oranı. Yəni böyük riskli bir yerdir. Ki, yəni çox bir yerdir ha. 10-15 metr yer qaçacaqsan sürətli şəkildə. Amma oradan hansı silahdan, nə qədər silahdan atış edəcəyini onu bilmirsən. Qabağımızda 9 val idi, hansı ki hər iki tərəfli dərəli xəndəkli, bir tərəfdən də düşmən tərəfdən də qazılmış, 4 metr hündürlüyə çatan bir yerdir. Orada Maralyondan sonraki kənd var idi. Bir xəndək qazmışlar, bu otaq dərinliyində olardı, yenə də bacı boydular. Çatdın, düşmək bir çətinlik, düşdən sonra necə çıxarsan bir çətinlik. Onlar valları daha çox güvənirlər. Sadəcə olaraq onlar bizi gözləmədi istiqamətdən girdiyi həmin vallara. Yəni əsasında ağıllarına gəlməzdi ki, biz buranı güclə qoruyuruq, bunlar buradan rahatçılıqla keçə bilərlər. Yoldaşlarla söhbət edəndə deyirdim ki, bunların bütün əsgərliyi səngər qazmaqla keçir. Yəni, hansısa biz təpənin üstünə çıxırıq, səngər var. Orada olan hər bir adam gördü və rastlaşdı ki, bu adamlar 27 il ancaq olaraq, belə deyək də, bugün gələr, sabah gələr deyə oturublar orada, qazıblar, hazırlaşıblar, betonluyublar. Amma o belə bizim qabağımıza alınmadı. Əslində, bu bir müharibə oyunudur. Pusquya salmaq və yox etmək oyunu. Düşmənin döyüş ağlı bundan ibarət idi. Ancaq pusku oyununa aparmağın bir qanunu var. Cəsarət və diqqət. Bunu göstərmədiyin an, puskunu quranlar ilə puskuya salınanların yerləri dəyişir. Hər bir valın bitmə yeri var. Yəni, val eni var cəbhə xəttinin. Həmin valında eni var idi. O valın sol enkəsin sonunu taparaq, biz oradan həmin vala hücum əmrin verdim və biz soldan vala girdik. Düşmən hansı ki, bizi öndən gözləyirdi. Bizdən sonra qamışlıq idi, qamışlıqdan sonra araz idi. Yəni, araz qırağı gəlib qamışlığın arxasından keçib bizə arxadan baskı olmasın deyə biz qrupu yan istiqamətdə saxlamışdıq ki, yandan gələnləri görək. Bizim bir dənə səhv buraxmağımız oradan ümumiyyətcə sağ adamın çıxmamağına səbəb olacaq. Valın sağ istiqamətində hansı ki qamışlıq var idi, uzun bir qamışlıq, uzunluğu olar təxminən bir 700 metr. Saat olardı, sadəcə saat 11 radələri. Biz artıq başladıq oranı sürünməyə və sürünərək günorta radələri 4-də biz artıq uca gəlib çatdıq düşmənin 30-40 metrəsinə. Düşmək elə bilirdi ki, biz sadəcə o həmin o otlu, qamışlıq əraziyə girib gizlənmişik. Onlar elə bilirdi ki, biz qorxduq və orada gizləndik. Özümüz də belə bir təəssürat yaratdıq ki, düşmənlə, qoy rahat olsunlar. Hər dəfə səngərdən çıxıb bizə atış elədikcə, qamışı yandırırdılar. Qamış yandıqca da artıq geriyə yol yoxdur. Hər yer açıqla çevrilirdi. Qamışlıq əraziyə, böyürtkən kolları sürünürsən, ayaqsa gəzməsək. Yəni ki, biz 2-3 dəst paltar götürmüşdür özümüzdən. Yəni, paltarlar cırılmışdı.
Bizə gətirdilər ki, bu formanı istəyirsinizsə bundan geyin. Yəni ki, başqası gələnə qədər bunu geyin. Həmən günü bizim qrupumuzun yarısı qara paltar geyinmişdi. Siz döyüş forması yenən keçirdi, düşmən arxasından keçirdi. 70 metrimiz qalandı o posta hücum eləyəndə. Məsələn, qarşıdakı bizim o brik qara formalları dedi ki, havuzuma keçin. Onlar üzbəzcə, bunlar atırdı, məsələn, görür də, bunlar düşmən atır qara formalar, qara formalar baxmır, elə gəlir. Biz onu arxadan hücum eləyirdik ki, onlar baxırdı ki, bunlar necə gəlir ki, bunlar elə bilirdi ki, bizim üzbəyüz gələnlər vururdu. Amma biz arxadan vururdu, xəbərləri olmurdu. Onlar gözləyirdə ki, biz 1 kilometrə qədər yaxınlaşacaq, oradan daha yaxına girməyə ürək eləməyəcək. Və gözləyirdik ki, biz artilleriya ilə vuraq, yaxud aviasiya ilə oranın həmin istiqaməti vuraq, sonra hücum eləyək. Amma elə istiqamətlər oldu ki, orada biz birbaşa hücuma girdik. Yəni, bunu artıq onlar gözləmir. O səhər gözlərin açdı, gördülər ki, biz ağızların içindəyik. 5 nəfər üzərinə gedirdi, sürünə-sürünə. Biz onun başını qatırdıq, 5 nəfər. Sağdan-soldan həmlə eləyirdik, arxalarına keçirdik. Artıq onların çıxmağı yeri olmurdu. Orada ağaclıq ərazi, bir də ki, uçuq sökü evlər var idi. Biz ancaq uçuq sökü evlərin arxasından, yəni belə bina əməliyyatı deyək də, belə bir döyüş gedirdi orada. Qarşımızda köhnə bir məktəb var idi. Üstündə yazılar da var idi, kirlər fəhəni xoş gəlmişsiniz. Sürünərək narlıqdı və sağında üzümlüyü var idi. Üzümlüyün çərənglərinin arasından sürünə-sürünə gəlib girdik o məktəbi içinə. Həmin vaxt düşmən bizə heç bir güllə atmadı. Yəni, elə belə ki, bilə-bilə amma zıyıqdı o bilən açına. Bizim üçün ən qızğın döyüş elə orada da başladı. Düşmən də bütün aypara və ondan daha çox istiqamətdə bizə ateş açırdı. Sadəcə məktəbin içində sıxışıb qalmışdıq. Və gördüm ki, gəlirlər üstümüzə, qumbaranın belini çəkdim. Çəkdim, isimlərinin çəkasını düzəltdim, çəkdim, saxladım əlimdə. Dedim, içəri gəlsinlər, ki, patronumuz az qalmışdı. Dedim, gəlsə, yaxınlaşsa və yaxud içəri gəlsə, resik, çəkəcəm onu. Özü də gedəcəm, mən də gedəcəm, kim olsa. Özümüz qərar verdik qrup tərkibində. Artıya vursun adamı. Adam çox idi deyənə. Val bütün adam idi. Artıya koordinatoru vardı, polkovnik leytenant. Səhv eləməsi Familəsi Hüseynov idi, amma adı Famil idi. Yəni, o yadımdan çıxmaz o adamın etdiyi bizə. Elə aramızda dediyim o jest. Biz öz kardatımızı vurduq, verdik ki, bizi vurun, ona görə tutaqırıq da. Biz haramıza vurmaq lazımdır ki, tək düşmən məhv olsun, həm də özümüz əsir düşməyək. Bir də görə adamdan səs eşitdik ki, rasiyada ki, bizə dəqiq kardinatımızı deyin. Bunlar dəqiq ateş açdılar, tam bizim 35 metr qabağımıza düşdü. Hiss elə ki, düşmən nəsə burada tutur, çünki atdığı hər bir mərmidən sonra bunlar canlanıb yenə də ateş açırlar. Və belə başa düşdüm ki, bunlar topun açışının, ilkin arxadan açışının səsini eşidib, mövqeylərim gizlənirlər, yoxa çıxırlar. Mərmi düşəndən sonra tezdən aktiv olurlar. Onların çox güclü sığınacaqları vardı. Artiriya ilə vururdu, girirdilər sığınacağa, artiriya kəsəndən sonra çıxırdılar, təzdən bir də silahlanırdılar. Bütün qrupa komanda verdim ki, onlar atışmamışdan əvvəl bizə məlumat verdilər, biz həmin ərəfədə səsküylü bir atış yaradırıq. Qumbarama, avtomatlardan, pulmiyotlardan onlar topun arxadan çıxdığı səs eşitməsinlər. Rabitə ilə bizə çıxdılar ki, hazırsız hə. Zalpı göndəririk, rabitədən də topun səsi gəlir. Amma belə topun səsi gəlmir, amma rabitədən gəlir. Biz həmin vaxtı düşmənə təzyiq göstərməyə başladıq. Düşmən fikirləşdi ki, biz hücuma keçirik. O, bizim atışımızın səsindən bunlar topun atışının səsini eşitmədilər. Həmin vaxtı, demək olar ki, onlar səs ki, çıxırışma başladı onu. Yəni, qaçıb gizlənə bilməmişdilər. Belə bir hile ilə həmin günü o yer yarıldı, o yer yarılandan sonra irəlilədi. Budur, gedirik. Hal-hazırda qarşımızda bir kənd var. Bəlkə də videoda görsənmir. Amma böyük bir kənd oxşuyur. Hal-hazırda gedirik. Oranı da işğaldan azad eləyək. Bu da bizim qruplarımız, bu da bizim şəxsiyyətimiz. Hamısı canavarlardır. Biz Araz qırağı, yəni o sərhədli təmizləməliydik ta Xudafərinə qədər. Yəni, bu tapşırıq gəlmişdi. Əlbəttə ki, orada Şükürbəyli yaşayış məntəqəsi düşmən üçün əhəmiyyətli bir bölgə idi. Çünki orada
Qubadlı istiqamətinə və Cəbrayıl istiqamətinə gedən magistral yol oradan keçirdi sıx. Şükürbəyliyə qədər biz 7 kənddən keçməli idik. Orada aşağı Marilyan, yuxarı Marilyan, Böyük Mərcanlı, yəni digər kəndlər də var idi. Düşmənin də əsas qüvvələri aşağı Marilyan kəndində yerləşmişdi. Hansı ki onların sərhəd zastavası da var idi orada və digər texnikaları çox idi orada. Bizim də yəni birinci məqsədimiz ətrafları təmizləmək, sonra hədəfin üzərinə getməkdir. Çünki biz mühasirəyə düşə bilərdik, əgər direkt bizə tapşırılmış hədəfin üzərinə getsəydik. Orada relyef elədi ki, yəni dağ Araz çayına biraz daha yaxınlaşır deyə yüksəkliklərdə qurulmuş dayaq atəş məntəqələri var. Həmin məntəqələri biz arxadan keçib, onların arxasından keçib əldə eləyəndən sonra zastavanın içində onlar özləri demək olar ki, qoyub qaçdılar. Demək olar. Amma bizim bir qrupda elə bir zastavaya girdi, təmasa girdi onlar. Çünki yuxarı yüksəklik bizdə olandan sonra o zastava zaten əhəmiyyət itirmişdi. Heç bir əhəmiyyət yoxdur. Yol bizim nəzarətimizdə, zastava bizim nəzarətimizə düşür. Onun üçün də məcburi şəkildə boşaltdılar olanı. Zastavaların qırağında böyük dirəklər, antenaları vardı. Özə avtomatik avtomatlaşdırılmış şəkildə ötürmə sistemi ilə idi. Yəni onlar çəkdiyi şeylər bütün mərkəzə ötürürdülər. Yəni onları vasitəsilə də Libo istiqamətdə gələn texnikanı və ya da qüvvənin koordinatını çıxarmağa qadir idilər. Əslində irəli və qarşıya hərəkətimiz bilinməli idi. Bunlar hətta sağ və sol istiqamətlərimizi belə tuturdular. Onlar o kameralar vasitəsilə çox şey eləyə bilərdilər, amma gözləmədikləri vaxtda biz o kameralara çatdıq və onları kəsdik. Kamera qırılma anı. Həmin də. Deyir, günəş enerjisinə işləyir, bəzən ötür deyir, elə belə. Kabri kəsməklə deyil. Kəsib yandırmaq lazımdır. Döyüşün birinci günü biz döyüşə başlayırıq. Bizə dedilər ki, ermənilərdə bir dənə T-90 tankı var, yarışdadırlar, onu da muzeydə saxlayırlar. Bizim bir qrup bu Marəliyan sağ üstündə bir dənə hərbi hissə var. Hərbi hissə aldılar, alanda gördük 3 dənə T-90 var, yağın içindədir. O yüksəklikdə düşmənin bir tabura qədər şəxsiyyəti var idi və həmin taburun ştatı qədər, komplekti qədər də texnikası var idi, tam. Elə bir vaxt var ki, məsələn, toranlıq deyirik biz ona. Nə hava tam qaranlıq, nə hava tam işıqlı. Bu vaxtda heç bir gecə görmə vasitələri, yəni hədəfi təyin edə bilmir. Biz onda belə deyək, bəlkə bir 5-10 kilometr sağa doğru gedib, sızdıq düşmənin hərbi səsi vardı val olaraq. Biz o yüksəkliyi götürəndə artıq orada onların çoxlu qənimətləri qalmışdı. Yəni biz girdik hərbi hissəyə, yeni yemək gəlib onlara, təminat gəlib, hər şey yerdə, avtomobil texnikası hələ işləyir, boşalmağa imkanları yox. 2 binanın içindən terör əməliyyatı icra etdikdə gördüyü biri qərərgahdır, digəri isə zabit və gizirlərin yataqxanalarda ailələrinin qaldığı yerlərdir. Onlar hansısa bir obyekti bir gecəyə qədər saxlayırlar. Bir gecə həmin posta qaldıqdan səhər duranda irəli gedənə gördüm ki, artıq ulanın səsi uzaqlardan gəlir, həmin postları tərqib geri çəkdirdilər. Yəni o hətta çatmışdı ki, onlar qaçanda adın üstünə çıxırdılar. Maşınların tentlərindən yapışıb qaçırdılar. Bu da bunların hərbi hissəsi, növbət hərbi hissə. Qoyub qaçıblar. Ən ağır döyüş Əmirvarlıda baş verdi. Burası təchizat və güc baxımından düşmənin aşılmaz hesab etdiyi dayaq nöqtələrindən biri hesab olunurdu. Sadəcə düşmən deyil, muzlu və əcnəvi əskərlərində cəmləşdiyi məntəqə idi. Hər cür yarma və sızma əməliyyatına qarşı xüsusi təyinatların alındığı bu nöqtədə düşmənin ağlına gəlməyən variantı tapmaq lazımdır. Tapşırıqlarının içində vallar cəhətdən ən böyük bizə müqaviməti həmin istiqamətdə görsətdilər. Sultanlı kəndinin qarşısında. Güclüm istehkam maniyası idi, onların üçüncü eşalanı idi. Onu biz keçsəydik, Qubadlıya qədər, yəni biz onları konkret cənab prezidentimiz dediyi kimi iti qovan kimi qovurduq. Düşmənin 2-ci eşelonla 3-cü eşelon arasında böyük çəkilmə var idi, çox sürətli çəkilmişdilər. Çünki onlar həmin yerdə müqamət göstərə bilməzdilər. Düz ərazilər idi, üzümlü sahələr idi. Həm də ki, onların Füzuli Zənginan istiqamətinə gedən magistral yol var idi. Onların təminat yolu idi.
biz həmin yoldan istifadə edib sürətli yaxınlaşa bilirdik. Əmir varlı valına satmamış bir 400 metrə sol tərəfdə bir astronofka deyilən yer var. Oradan bizə həmin istiqamətdən atışlar gəlirdi. Sağ tərəfdən hərəkət edən qrupumuz həmin yeri təmiz gördüyü üçün həmin yeri susturdu. Biz həmin astronofka tərəf yaxınlaşdıq. Gəldik valın bir 400 metrində gözlədik. Həmin valda da atışma oldu. Sonra onlar bizi artilleri atışına tutdular. Biz həmin gün orada 12 yaralı bir şəhid verdik. O valda yəni biz ilişdik. 8 gün orada qırğın yetdi. Korni, tank əleyinə raketlər qoymuşdular ki, 4 kilometrdən içəri texnika girəndən sonra bura rahat şəkildə oradan vururlar. Tanklar hücum eləməsin deyənə o yüksəkliyə, ərazini 400 metrdən 300 metrəyə kvadrat-kvadrat bölmüşdülər. Hər kvadratın arası isə eni 4 metrə, dərini 3 metrə qazmışdılar ki, texnikalar hərəkət eləməsin. Hətta insan belə gəlib ora gizli şəkildə sızmasın. Taktiki cəhətdən hərəkət etmək üçün çox çətin idi. Çünki iki dağ ortasında, ortalıqda bir dərə yaranırdı. Bizim də bu dərəyə girməyimizlə onların bizi məhv eləməsi çox rahat idi. Yəni, hər tərəfdən cəhd göstərdik, sağdan, soldan, yəni düz olaraq bizə hətta texnika köməyi də verdilər, tank gəldi. Amma yəni, xeyir olmadı. Vallarında da babat adam var idi. Val boyu bütün adamlar elə bir deyərim ki, tank belə girənmədi oraya, təsəvvür edin. Nə qədər biz baskı göstərirdik, hiss edirik ki, yeri çox rahatdır, çıxmaq fikri yoxdur. Yəni, əlverişsiz vəziyyətdə olan biz idi, onu düşmən də hiss edib, ona görə çox rahat idi. Biz vala hücum əmri icra etdikdə, məncə orada ermənilərlə birgə ermənilərin xüsusi təyinatlıları və məncə xaricdən gətirilmiş döyüşçülər var. Çünki niyə? Orada bizə göstərilən müqavimət profesional müqavimət deyildi. Yəni, o əskərin bizə göstərəcəyi müqavimət deyildi. Manevr eləməliydik. Yəni, orada olan ərazi bizim üzbəyüz döyüşə girməyimizə imkan vermirdi. Və biz Cəbrayıl yolu istiqamətində düşmən biz hansı ki qarşıdan gözləyir. İmitasiya olaraq iki qrup yalandan oraya göndərildi. Düşmən yəni müşahidə edir və kameralarla müşahidə edir ki, bəli, eyni çəkildi ki, qrup hücum əmrini icra edəcək. Və biz sağ istiqamətdən, Babək ilə mənim qrupum, sağ istiqamətdən düşmənə hücumla başladıq. Şükürlər olsun, əməliyyat uğurlu oldu. Düşmənin sağ istiqamətində strateji təpəsini əldə etdim mən qrupla. Babək isə soldan düşmən arxasındakı böyük təpə, hansı ki düşmən üçün böyük vacib olan təpəni işğaldan azad etdi. Bütün texnikaların, müdafiə piyadaların hərəkətini məhz o yüksəklikdən müşahidə edib öz artilleriya bölmələrinə və minatan bateriyalarına məlumat verirdilər və həmin yüksəklik üçün çox önəmli idi. Orada artıq mən strateji nöqtələrdən həmin o gördüyümüz təpə tərəfə, ikinci hündürlük tərəfə snayperlər yerləşdirdim. Onlar artıq nəsə baxmaq istəyəndə orada da həmin günü artıq 4 nəfəri vurdular. Artıq onlar müşahidə eləməyə də qorxurdular başlarını çıxardılar. O snayperlərin mənə hazır vəziyyətdə gözləyirdilər. Və biz oranı gecə ilə müdafiəsini saxladıq. Və düşmən o istiqamətdə bizə öz arsenalında olan iri çaplı və artilleriya silahlarının testini keçirtdi, demək olar. Yəni, biz həmin gecə mən 44 gün müharibədə olduq və mənim üçün stres yaşadığım ən böyük gecələrdən biri idi. Yəni, bir insanın üzərinə o qədər, yəni 4 kaset qırat atdılar bizə. Minamyot, artiller, iri çap artiller silahları, yəni o gecə dayanmadı. Yəni, insanlar 4 saat ərzində avad silahına qədər yəni onu saxlamadılar. Mərmilərin istisini hiss edirsən üstündən keçəndə. Qıratın qabağına insan nə var acaq? Gecəni gündüz edirdi qırat. Ateş fəşənli elə idi ki, biz bu gecə 2021-i qarşıladıq.
Harop'dı, bayraklardı ama Real'da hakikaten çok kömeli elədi bizi. Qıratları, hamısı dronlar vardı. Bu ermənilərin qıratlarıdır vurmuşu, sursatlarıdır. Bu salamat olan qıratdır. Özümüz üçün götürəcək, qəlimətli istifadə edəcək düşmənə qarşı. Üstündə mərmilər də var. Xotladım, xotlanmadı prosta. Yoxsa sürəcəkdim. Biz təhvil verdikdən sonra artıq biz oranı çıxanda düşmən oradan görüb ki, bizim qrup çıxır. Demək, bizim qrupu çıxmağını görüb, bunlar başlayıblar hücum eləməyə. Elə bilər, biz çıxırlar, deyiblər, bunlar çıxan kimi biz onları götürək, o biri təpəni götürək, öndürürük. Amma onlar görmüyüblər ki, Rasim Gülün qrupunu biz dəyişmiş. Və belə qərara gəldi ki, düşməni buraxaq yaxına, düşmən yaxınlaşsın, nə qədər yaxınlaşa bilirsə, qoy yaxınlaşsınlar. İlk atəşdən biz düşməni məhv eləyəcəyik. Hamıya hədəfə bir dənə güllə atırdı, və salam, hazır. Amma onlar ancaq nə inirdilər? Prosta atırdılar ki, yəni, bəlkə dəyərdilər. Amma bizdə yəni, həm qənaət edirdik sursata, çünki vəziyyət bilinmir necə olacaq. Üstümüzdə düz yetərə qədər sursat var idi, amma ola bilərdi də, indi biz 2 gün, 3 gün təmin oluna bilmərik. Ən azından həmin o vaxta görə biz ehtiyatımız götürürdü. Ona görə də elə uşaqlar elə sağ olsun, hamısı hərə bir dənə, 2 dənə güllə atıb bütün hədəfləri məhv elədilər. Oradan yəni salamat adam heç kim çıxmadı. Düşmənlə biz bir səngərdəyik. Yəni birinci sən atışmanı çox dəqiq aparmalısan ki, yəni belə deyək də, öz heyətimizə kiməsə nəsə olmasın. 5 dəqiqə, 10 dəqiqə intervalından yaralı xəbər gəlsə. Agres mərmisi gəldi, artıq 1 metr qabağımda partladı. Mən səngərdəydim, o elbi ki, mənim kəmər səviyyəmdə qabaqda 1 metr qabağımda partladı. Tam qalxmamışdım. Əgər tam qalxıb olsaydım, bəlkə mən də elə şəhid olmuşdum. Amma qəlpə gəldi, mənim üz nahiyəmdən deydi. İndi hal-hazırda da boğazımdadır. Bizdə məsəl üçün bir nəfər yaralandıqda ilk işimiz o yaralıya kömək eləməkdir. Onu elə bir şey təhlükəsiz zorunaya çıxarıb təxliyəni düşünürük. Amma bunlar da elə deyil. Sanki belə deyim, o qoyun sürüsündə canavar girir, bir dənəsini götürür, çıxır gedir, o bir şey də sadəcə çıxıb gedir, heç nə olmamış kimi. Eyni şeydir. Vurursan bir nəfəri, digəri qaçır gedir. Heç zaman, heç yerdə nə şəhid, nə yaralını heç vaxt buraxmamışıq. Yəni, axıra qədər də özümüzdən daşımışıq. Yəni, ölsək belə, yəni onları heç vaxt düşmənə, yəni təhvil verməliyik. Onlar həmişə bizimlə olur. Bayaq yanında zarafat etdiyin, könlünə aldığın bir döyüş yoldaşının yəni şəhid xəbərini gördükdə və yaxud da onu həmən döyüş meydanından çıxartmaq həqiqətən də, yəni mənə elə gəlir ki, bu düşməndə olmaz bu his, bu insani hisdir. Onlarda ola bilməz bu hisslər. Biz hər zaman kollektiv iş görmüşük, eyni insanlardan, eyni döyüşçülərdən hər zaman məşq eləmişik və döyüşə girmişik. Bir addımda biz ona görə düşmənlə irəlidək. Mən özümə görə düşünmürdüm ki, mən ölərəm və yaxud da ki, şəhid olaram. Yox. Yəni, biz 2 nəfər bir badi üsəyədik. Yəni, mənim həyatım, mənim badimə, badimin həyatı mənə əmanətdir. Yəni, özündən əvvəl badi düşünməlisən. Yəni ki, yanındakı adam. İlk öncə bizim üçün yanındakı adam. Burada badi var ki, onun badiliyi mənim xidmətimdən çoxdur. Onun bəlkə həyat yoldaşı ona qədər başa düşmür, amma onlar bir-birini o qədər başa düşürlər. Biz bir-birimizi tamamlamağa çalışırdıq. Mənim bunu edəcəm deyə bir şey yox idi. Biz hamımız hər şey etməyə çalışırdıq. İntensiv atəşlər gedirdi bizdən də düşmənə doğru, düşməndən də bizə doğru. Döyüş ərazisi mərmi zonasına, yəni mərmi yağışına çevrilirdi. Sadəcə zaman keçdikcə o partlayışlar o dərəcədə adiləşirdi ki, yəni gəlib yanımızda partlayırdı, bir qrup hamı bir-birindən sonra salam açılırdı, yəni bir problem yoxdur, şükür Allaha, hamı üçün bir adi bir şey gəlirdi. Həmin yüksəlik götürəndən sonra artıq düşmənin həmin o dediyim əmr var, alayın müdafiə xəttində toplaşanların 70%-i artıq biz zərsləşdirmişdik. Və digər qruplara hücum əmri imzalı verildi və vala eyni anda hücum oldu və düşmən o valı gecə ilə qoyaraq qaçdı. Orada düşmən darmanağın olmuşdu demək olar ki, biz düzdür, onlar meyitləri aparsalar da
bəzi meyitləri gecə daşıyırdılar. Aparsalar da, onun ailə olsalar da, amma oradakı bronjiletlərin də, yəni zirehli gödəkçələrin, dəbilqələrin vəziyyətindən biz bilirdik ki, onlar burada çox itki veriblər, həddindən artıq. Biz götürdüyümüz yəni yerlərdə çox qalmırdıq. Ya həmin yerə girirdik, qabağa gedirdik, ya da alıb arxada gözləyirdik. Çünki aldığımız yeri həmin günü vururdular. Sultanın deməli sağ istiqamətində böyük hündürlük vardı. Orxan Oran götürdü. Babək isə direk Sultanlı kəndinə hücum əməliyyatını icra etdi. Yəni, düşmən də bicdi edib xarabalıqlarda Sultanlı kəndində Babəklə qarşı xüsus təyinatlı qruplarını yerləşdirmişdi. Düşmən bizim o təpəyə, yüksəkliyə çıxmağımızı gördü və avtomatik olaraq Babəkin qarşısına geri çəkilməyə başladı. Onlar bilirdi ki, onlar yəni kəndin içində qalsalar hamısı məhv olacaqlar. Çünki biz sağ Babəkgil önündən eri şəkilli puska əməliyyatının, baskın əməliyyatını icra edəcəyik və o da bunlara ağır nəticələr oturacaq. Xüsusi təyinatlı olduqlarına görə tapışırığın icrası onlar üçün ya ölüm idi, ya da ölüm idi. Başqa variantları yox idi. Onlar da ölməmək üçün geri çəkilmək məcburiyyətdə qaldılar. Sultanın alınmağı bizim üçün mənəvi cəhətdən, həmçində elə taktiki cəhətdən vacib idi. Çünki Sultanlı bizə Zəngilanı da gətirirdi. Zəngilana açılan yol oradan daha rahat idi. Torpaqları ala-ala getdikcə adam sevinirdi ki, yəni bunu mən elədim. Bunu biz elədik, bunu bacardıq. Şükür Allaha ki, alırıq torpaqlarımızı. Axırı bu qara ləkəyi üzərimizdən götürülür. Məsafələri qətd eləyəndə qrup yorulurdu. Yəni, səhər günü yenə hücum eləməliyik. Amma biz bilirdik ki, yəni, bu günləri 200 metrə gedmişəmsə, bu mənim torpağımdır. Bu mənim arxamda qalırsa, bu mənə qalır. Yəni, biz bunu hiss edirik. Ona görə deyirdik ki, məsələn, bizim dəstək komandanın işi, yəni, istirahat eləyək, deyirdik, yox. Yəni, önə gedək, irəli gedək və o torpaq bizə qalsın. Yəni, bugündən sabaha qoymayaq bu işi. Ən gözəl şey o idi ki, gecə və günüz irəlilədikcə torpağın, dağın, daşın sənin necə sevinclə qarşıladığını və hətta sənin üzərinə gələn mərminin və yaxud da güllənin Allah Taala tərəfindən də qorunduğunu hiss elədikcə irəliləməyin, yəni, millətin belə dəstəyə, izah elə bilmirəm, o gördüyüm oradakı ssenari qalsın döyüş bir qırağa, torpağın ki sənə səsləməyi, çağırmağı, o mənim yaddaşımın heç vaxt silinməz. Dağı daşı gülürdü adamın üzünə. Yəni, hətta qəbir sandıqlarımız belə gülürdü üzümüzə. Mən demək istəyirəm ki, ümumiyyətcə, hər bir qəsəbənin, hər bir xırda kəndin, hər bir yüksəkliyin alınması bizim üçün belə çox önəmliydi. Ancaq Qubadlı kimi tarixi bir şəhərin bizim təyinatlılar tərəfindən ilk olaraq Azərbaycan dövlət bayrağının orada ucaldılması və Ali Baş Komandanımıza məruzə olunması bizim üçün o sevincin həddi hüdudu yox idi. İnanın, o gecə o xəbəri mən alanda, mən səhərə kimi sevincimdən heç bir an belə yata bilmədim. Mən rusca bir kəlmə işləyəcəm. Mən uşaq vaxtda həmişə bir ofiser deyə bir kino var. Ona baxanda orada belə bir qəşək söz var. Deyir, есть такая профессия, родину защищает. Yəni, bu da bir peşədir. Bunu da kimsə görməlidir, yəni o da bizim payımıza düşüb. Yəni, bir xüsusi təyinatlı olaraq, yəni çox sevinirəm, çox qürur duyuram ki, doğrudan da biz yəni, bu ləkanı qaldırdıq üzərimizdən. Bunu bizdən başqa heç kim eləməyəcək. General Mayor Polad Həşimov mənim komandirim olub. Ondan sonra xalqın dirçəlişi, onun şəhidliyi zirvəsindən sonra xalqın dirçəlişi millətdə təmiz başqa bir düşüncə oyatdı. Mən başlıca onu istəyirəm ki, biz, yəni Azərbaycan xalqı, Azərbaycan milləti, başda bizim Ali Baş Komandanımız olmalı, bizim komandan heyətimiz olmaqla, yəni biz həmrək. Gücü bir qab yeməyə çatırdı, onu bişirib göndərirdilər, gəlirdi. Məktubları da görürdü, bazı uşaqları yazdığı məktubları, mən gəlib çatmışdı. Mən getdim, görüşdüm özümü, həmin uşaqları. Yəni, mən məktubmə gəlib 221 nömrəli məktəbdə, məsələn, 2-ci sinif şagirdi yazıb onu. O, mənim oğlum yazmıyor. Yəni, onun bir sədəri adam oxuyanda az qalı oturub ağlasın orada. Artıq mən orada dərk edirdim ki, bəli, mən bu bağlıya görə, mən burada durmuşam. Qızılqaya iki üzün üzləşdiyi müharibənin final səhnəsi idi.
Bir tərəfdə qızıl-qırmızı sifəti ilə duran düşmən, onun qarşısında qızıl qanını torpağa fəda edən Azərbaycan əskəri. Biz fikirləşirdik ki, birinci, ikinci, üçüncü eşolonlardan ibarətdir amma onların müdafiəsi. Amma biz Xocavənd istiqamətinə getdikdə onların hətta 6-7-ci müdafiə hədlərinin olduğunu şahid olduq. Düşmən Xocavəndi verməmək üçün bütün vasitələrdən istifadə etməyə başladı. Biz Xocavəndə birinci sızma əməliyyatını icra etdik. Biz orada elə bir digər yerlərdə kilometrlə gedirdiksə, buradakı döyüşlərimiz təpələr üstündə başladı döyüşlər aparmağa. Orada bir nəfər olsun, demək olar ki, güllə səsindən istifadə edən bilir. Sırf gördüyü iki nəfər, üç nəfər. Allahım, birbaşa şey yollayırdı. İdarə olunan raketi yollayırdı. Biz digər istiqamətlərdə, strateji yüksəkliklərdə bayraq qaldırırdıqsa, burada döyüş hər təpədə getdiyinə görə hər təpədə bayraq var. Ən çox xatırladığım sırf 5 şəhid verdiyimiz Qızılqaya yüksəkliyi idi. Çünki bizdə digər yüksəkliklərin alınmasında yaralı verirdik. Amma o həmin yüksəkliyə gəlinə qədər, yəni biz bir gün ərzində 5 şəhid verməmişdik. Həmin günə qədər, yəni belə deyək də, yəni mənim ailəmdə təbii ki, biz yaralıdıq. Məsələn, mən özüm bölməndə yaralı da olub, şəhid də olub. Amma bir gündə bu kütlə də, belə deyək, elə bir lord isə onlar belə bizim akresin bir dabanını tapdılar onlar. Bizə dedilər ki, bugün nə olur olsun, o yüksəklik alınmalıdır. Biz təpəyə baxırıq, təpəni iti görürük. Biz bilmirik ki, təpənin üstü yamazdır. Ətraf təpə o qədər yüksəkdədir ki, təpəyə hər tərəfdən baxırsan, təpə şiş dağı oxşayır. Amma akası təpənin üstü yamazdır və yamaz formasında düşmən aypara kimi səngər qazaraq orada idarə etmə məntəqəsi var alayın, briqadanın. Və orada tikililər, rabit idarə etmə sistemləri, yəni düşmən də sep şəklində orada müdafiə təşkil edir. Biz də bunu bilmirik axı. Bir qrup üzbəüz, bir qrup da yanından girdi. Yəni belə el şəklində girdik. Düşmən, məsələn, qarşı tərəfdən gələni fikirləşir, yan tərəfdən gələni fikirləşmir. Hər kəs qumbaranı çıxartdı, qumbaranı çəkdik və bir sözlə Allah Əkbər deyərək hər kəs qalxdı qumbara. Bizim qumbara atmağımızdan düşməni səngərdən çıxıb eyni şəkildə bizə qumbara atmağa aynı hal oldu. Elə bir uşaq vaxtı necə daş atırdıq bir-birimizə, eyni vəziyyət. Hücuma keçən bölmədən 4 dəfə, 5 dəfə çox olan ağır silahla istədiyi qədər qumbara sayını olan heyət onlar oranı saxlayamadı. Yəni düşmən bizdən qat-qat sayca çox olduğuna baxmayaraq, biz 24 nəfərlə, 2 qrupla yəni düşmənin üstünə hücum etdik, o yüksəkliyi aldıq onlardan. Düzdür, biz orada axıra 8 nəfər qalmışdıq. 22 nəfərdən 8 nəfər qalmışdıq. Çünki bizim 5 şəhid, yaralımız, yaralıları aşağı düşürən, düzdür, getdilər, qayıtdılar, yenə 8 nəfər adam qaldı. Ümumiyyətlə, mən arxaya artıq çəkilib, Hüseydən qalxıb, səngərdən qalxıb keçmək istəyəndə gördüm artıq bizdən Həşimov Fərruq, Ələsgərli Zavur, bir də Səfərov Elvin. Artıq üçü də eyni istiqam, eyni yerdə, aralarında yarım metr məsafə, hamısı uzanıb, Həşimov Fərruq uzanıb, amma belə deyil, Ələsgərli Zavurdur, bir də Səfərov Elvin. Buna ilkin tibbi yardım göstərəndə, belə deyil, erməni oradan snayperi vurmuşdu. Snayper yoldaşımı orada itirmişdim, Səfərov Elvini. Yəni, mən orada onun öz silahımı, yəni elə bir ki, badimə verdim. 7 çaplı silahımı, 7 badimə verdim, mən onun silahını götürdüm. Onun silahını götürdüm, onun jiletində qalan sursatları götürdüm. Və dedim ki, yəni bunun qisasını amansız alacaq. Qanun ləhkəsi də o silahın üzərində idi. Mən axıra kimi də ondan sonra
44 gün son günə qədər orada döyüşdüm və onun silahı ilə döyüşdüm. Ondan sonra o, nə o qanı sildim orada və onun daim ondan sonra nə vurmuşamsa, yəni onun hesabına yazılıb. Qızılqaya bir tabora qarşı kiçik bir dəstənin qəhrəmanlıq dastanının adı idi. Sanki burada aparılan döyüşlər məkanın adının haqqını verirdi. Qızılqaya qanların içində yenidən doğulurdu. Bu bir kimliyin doğuluş anı, bir dirilişin şahlanışı idi. Yəni bugünkü gün bölməsindən və təyinatdan asılı olmayaraq ora bir dəfə heç kim qalxa bilməz. Bugünkü gün biz ora bir dəfəyə qalxa bilmərik. Biz ora Allahu Ekber deyərək bir dəfəyə qalxdıq. Azərbaycan bayrağına şəhidlərimizin adını yazdıq və həmin təpədə qaldırdıq və fəxrlə rəhbərlə məruz etdik ki, Qızılqaya yüksəkliyi bizim tabeyimiz. Hansı ki, 30 il ərzində və 44 günü döyüşdə o təpə istiqamətində heç bir tapşırıq icra oluna bilməmişdi. Burası qəhrəmanların çıxdığı zirvə. Biz gəlirik inancı ilə yola çıxanların bayrağımızı sancıdığı zirvə. Onların gəldiyi yolla indi xalq olaraq biz gəlirik. Öz doğma elimizə, yurdumuza, evimizə və tariximizin zirvəsi olan Qarabağımıza gəlirik. Biz gəlirik.